üçüncü etnik təmizləmə dalğasına məruz qalmış qərbi azərbaycanlılar özdədə baba torpaqlarına qayıdacaqlar. Konkret az məlumat verir ki, bunu Azərbaycan Prezidenti İlham Əliyev, Azərbaycan Aşıq Sənətinin görkəmli nümayəndəsi Aşıq Ələsgərin abidəsinin açılış mərasimindəki çıxışında bildirib. Dövlət başçısı 20-ci əsrdə xalqımızın məruz qaldığı deportasiyalar haqqında danışıb. 1918-ci ildə birinci, 1940-50-ci illərdə ikinci və 1980-ci illərin sonları, 1990-cı illərin əvvəllərində üçüncü deportasiya baş vermişdi. İki deportasiyadan müəyyən müddətdən sonra Azərbaycan xalqı öz ədə-baba torpaqlarına qayıtmış, yəni hamısı olmasa da böyük bir qisim qayıtmışdı. Bu, bizdə haqlı olaraq əminlik yaradı ki, üçüncü etnik təmizləmə dalğasına məruz qalmış qərbi azərbaycanlılar öz ədə-baba torpaqlarına qayıdacaqlar. Rusiya Prezidentə Vladimir Putin Azərbaycanın Moskvadakı keçmiş səfiri Polad Gülbəoğlunu Aleksandr Nevski ordeni ilə tərtif edib. Telegraf Komriya Novosiya istinadən məlumat verir ki, Putin bununla bağlı fərman imzalayıb. Qeyd edilib ki, Polad Bülbüloğlu Rusiya və Azərbaycan arasında qarşılıqlı münasibətlərin möhkəmləndirilməsində xidmətlərinə görə sözü gedən ordenlə tərtif olunub.